40 il öncə məhz belə bir payız günlərində, sentyabrın birində əziz anam məni bax bu məktəbə gətirdi. Yusif Qasımov adına 4 nömrəli Salyan şəhər orta məktəbinə. Artıq o tarixdən bizi 40 il ayırır. Bu 40 il müddətində biz həyatın bütün eniş yoxuşlarından keçdik. Həyatın bütün acılarını, şirinlərini dadıq, amma bizim üçün bu məktəbdə oxuduğumuz 10 il, yəni 1977-ci ildən 87-ci ilin mayına qədər olan dönəm xüsusi əhəmiyyət kəsb edirdi. Artıq 30 ildir ki, bu məktəbi bitirmişik və bugün oktyabr ayının 28-də, 2017-ci il tarixində, yəni 30 il sonra, bəlkə də 30 il ərzində bir dəfə belə rastlaşmadığımız şagirdlər, yəni sinif yoldaşlarımızla və müəllimlərimizlə üz-üzə gələcəyik. Olduqca həyəcanlı andır və təbii ki, bu anları yaşamaq həm də qürur vericidir. Hər birimiz fərqli fikirlərlə gələ bilərik, amma hər birimiz bu məktəbdən bir duyğu ilə ayrılmışdır. Yəni, bu məktəbdən bizə Mələk müəllimənin, Cavad müəllimin, Kaxan müəllimənin, Xudaverdi müəllimin və onlarla Ziyafət müəllimin, Sənubər müəllimənin bizə verdiyi həyat dərslərini heç zaman unutmadıq və bugün onlarla üz-üzə gələcəyik. Bəziləri artıq həyatda deyirlər, onları rəhmətlə anırıq. Yəqin ki, bugün biz Mələk müəllimə və Cavad müəllimin məzarlarında ziyarət edəcəyik. Amma bugün artıq səhər saatlarında müəllimlərimiz bu məktəbdədirlər, bizi gözləyirlər, biz də onların sorağına gedirik. Xəbərimiz yox idi Qəm qüssəmiz, kədərimiz bir damcı Hələ onda sevincimiz çox idi Yazılanı bir sirgi ilə pozmaqda ayaq Bizim üçün nə asandı, nə asan Xəbərsizdik ömrümüzə biz hələ Tale yazan pozulmayan yazıdan Bizim üçün Əziz xoş gəlirsiniz. Mən mənə dərs deyən müəllimlərdən və bu gün müəllim yoldaşlarım olan həmkarlarımdan dönə-dönə üzr istəyirəm. Bugünkü tədbirin hardasa tapşırılmışdır mənə, mən də əlimdən gələni imkanım daxilində, imkanımdan xaric qədər də istədim eləyəm. Sizi bugünkü gün münasibəti ilə sizi təbrik edirəm. Çünki 30 il böyük bir ömürdür. Və min şükür ki, min şükür ki, sizi görməyə müəllimlər üz gəlib. Allah onlara hələ bundan sonra 30 ildə ömür versin. 50 il, 60 ildə üzü keçirəsiniz. Mən məktəbdə olduğuma görə keçən 40 illik keçirildi. 57 yaş, hamısı baba nənə idi. Adam ruhu o qədər canlanlaşır ki, nə gözəl. Təsəvvür edin, 32 uşağa da 28-ci gəlmişdi. 57-də 40 illiyə. Bizə ilk dəfə gəlirdilər. İstəyərdim daha çox şagird olsun, daha qorxu müəllimlərdə. İndi üzüldü səbəbdən iştirak edə bilməyənlər var. Mən bir daha sizi salamlayıram. Məktəbimiz adımdan, kollektivimiz adımdan, öz adımdan müəllimləri salamlayıram. Və müəllimlərlə mən tez-tez görüşürəm, əlaqəm var. Çünki öz müəllimlərim də olub biz. 4 sinif fərdimiz olub bizim. Mən idman dərsində tez-tez sizinlə boyum hündür olduğuna görə Feruz müəllim rəhməti bizi, uşaqlarımızı sizin sinifdə idman dərsində salırdı ki, öyrənək. Allah can sağ olun, çoxunuzu tanıyıram. Bir daha xoş gəlmişsiniz, sizi təbrik edirəm. Mənim şagirdlərim bir sənədi hazırlamışıq, şeir silsiləsi hazırlamışıq. Bunları çıxış edirlər inşallah. Balaca bir rolik hazırlamışam. İstəyərdim daha çox olsun, şəkillər istədim, əldə eləyə bilmədim. Xoşqədən mənim Allah canı sağ eləsin. Əldə elədi, tərsav olsun, gətirdi. Əvvəl bir də ona baxın, xatırlanın, sonra başlayalım inşallah. Sağ olun. Sağ olun. Oğlu verəmi, Asuram? Ne, sağ olun. Yox, ayıbına çıxmış köprə. Özü tanımıyorum. Sen sen. Sen sen.
Mənəm, o mənəm. Minnəğmə gələrdi qulağımıza.
Daim çiçəklərinə könül bağından elə bil çıxardıq təzə bir yaza. Soyuq, can sıxıcı qış otağından. O bizi şəfqətlə sığallayanda, hərdən başımızı bir ana kimi onun ətrafında, biz də bu anda. Olardır nur görmüş pərvanə kimi. Heyvir, əl çatmaz o gözəl günə. Aradan keçmişdir neçə qış, bahar, ancaq saçlarımın üstündə yenə sanki o əllərin hərarəti var. Ah, ey şanlığın gözəl cümlədir. Əziz müəlliməm, hardasınız siz? O məktəb illərim dönsəydi geri, önündə hörmətlə indi çəkib deyərdim. Bu şeirim, sənətim üçün həmişə, həmişə borcluyam sənə. Şərəflə keçirib ömrünü bütün, nəsillər böyütdün doğma vətədə. Sözü inci kimi düzdün dilimə, öyrətdin düşünüb cümlə qurmağı gələmi bir dayaq idi bəlimə. Çox usta çıxardım, uca bir dağı. Coşqun bir çay kimi, bir buğaq kimi, sən həyat eşqi ilə coşdun, çağladın. Mümkün olsaydı açmaq qəlbimi. Görərdim arada, tək yolladım. Sən uşaq köylünün eşqi, qarı. Andıydın ustadım, dostum yoldaşım. Günün üçün qulağını daşıyanları, önündə hörmətlə əyilib başım. Əzəmətli bir binanın qarşısından hər keçəndə dayanıram. Gizli bir hal doğur məndə. Bu binanın duruşunda nə hikmət var. Çoxdur onun qarşısında mən tək ayaq saxlayanlar. O məktəbdir, o anadır, o şüurlar çırağıdır. Dünyaları dəyişdirən pak əməllər ocağıdır. Hər daşında, kərpicində mənim min bir xatirəm var. Bunu ancaq duya bilər bu hissi ilə yaşayanlar. Bayaqdandır heykəl kimi dayanmışam öz yerimdə. O qayğısız uşaqlığım gəlir durur gözlərimdə. Bir zamanlar oxuduğum səhvə baxır, baxıram mən. Xatirələr baş qaldırır ürəyimdə. Ah, bu sinif mənim kimi nəsəsinə həmdəm olmuş. Hər bucağı yadımdadır, kim deyir ki, unudulmuş. O lövhənin qarşısında dayanaraq aram aram. Az məzbər şiir deyib öz-özümdən xoşlanmalım. Ay havada uçan durna, bizi qoyub qaçan durna. İndi belə bir ayrılıq məqamında inləyərək, zincirləyək qulağımda bu misralar musiqidək. Kimsə budan boylanaraq, baxır açıq pəncərədən. Tanıyıram onu dostlar, o ax saçlı qadını mən. Baxır məçul bir nöqtəyə, xəyala mı odalmışdır? Ah, mənim müəlliməm. Nə qədər qocalmışdır. O çanda cavan idi, lakin yenə o cavanlıq itməmişdir. Gəlin dostlar, biz düşünək bir canlı. Onun əziz cavanlığı yoxdursa da bu gün onda. O yaşayır mənim kimi, yüz cavanın kamanında. Mən qanadsız bir quş idim, açdı mənim qanadımı. Yazmağı da öyrətdi mənə, dostlar, öz adımı. Ona biraz dincəl deyə yanaşanda unutmaram. O həmişə pıçıldardı, bu sözləri aramaram. Hər bağbanın öz əkdiyi ağacından yediyi bar, ona bütün zəhmətinin acısını unutdurar. O yazdıqca əlindəki təbaşirdən qopan tozlar ağartmışdır saçlarını. Sanki onlar qarlı qışdır. Xeyr, mənim al günüm üçün onun saçı ağarmışdır. Bu haqq işə getmiş onun ömrünün də çavansağı. Şərəflidir el yolunda qara saçını ağartmağı. Hər ilüzi xoş gördük. Artıq sənələrinin bütün məktəblərində belə tədbirlər bir ənənə halını salıb və biz bu gün də işləyirik, bu məktəb özündə də çox olur. İşləyirik ki, bu gün belə bir buraxış nəzərdə tutulub, dəvət üzrə görə çox sağ olun. Mən arzu edirəm bundan sonra ki, bir-birinizi çoxdan görməyənlər görüşdü, əlaqə saxladılar. Bu əlaqələrinizi biraz genişləndirəsiniz. Növbəti illərdəki yığıncaqlarınızda daha səhatə dairəsi çox olsun. Sıralarınız azalması, eyni zamanda bura gəlişdən bağlı hörmətli müəllimlərimizlə də görüşdük ki, hansı ki, biz özümüzdə siz
bir cür söhbət edirsiniz, biz də bir cür söhbət edirik. Biz də eyni vaxtda indi birləşdikdən sonra təqavə çıxanımız var, başqa yerə gedənlərimiz var. Biz də sizin şagird olduğunuz dövrü bir müəllim kimi xatırlayırıq. Biz əl-ələ verib ondan necə işləyirdik. Nə üçün bu uşaqların yanında qalmışıq, bir xoş məramla qalmışıqsa, deməli sizin də həyatda yer tutmağınıza yəqin ki, bir yolunuz olur. Biz arzu edirik ki, bundan sonra sizin müəllimləri sizə hansı cür yanaşıb, nələrə nail olmuşsunuzsa, övladlarınıza da o ruhda tərbiyə istiqamət verəsiniz ki, onlar da gələcəkdə bu xatirələri davam etdirsinlər. Övladlarınız həm özünüz, həm də övladlarınız cəmiyyətimiz üçün qocararlı vətəndaşa çevrilsinlər. Bu işdə sizlər biz və ya da digər müəllimlər nə dərəcədə bir sizin xidmətinizə dayanmışdırsa, ümumi dövlətimizin xidmətində dayanmaqdır. Heç bir valideyn istəməz ki, övladı həyatda yaxşı bir mövqeyi tutar. Biz də sizin valideynləriniz istəyirlər. Bu yer tutmaq hansısa bir diplomun əldə olması ilə deyil, hansısa bir vəzifəni tutmaqla deyil. Bu, sadə bir peşə adamı da öz peşəsinin layiqli icraçısı olursa, o özü də dövlətim üçün, özüm üçün, cəmiyyətim üçün böyük şərəfdir. Zəhməti ilə çörəyin qazanır, heç kəsdən boynu püçük olmadan, bəzən hamısı deyirlər, övladın desin, alı təhsilsin. Bunun yəni, bu da lazımdır, onunla paralel digər də lazımdır. Amma yekunda layiqli vətəndaş olsunlar, cəmiyyətimizə xeyir faydır. Həm müəllimlərin onda başı ucu üzam olur, həm də valideyn kimi sizə anlaşıb üzam hər birimizdə. Biz də sizinlə bərabər, biz də qalıyırıq. Yaşayırıq ki, övladlarımız başımızı aşağı eləmədi, şagirdlərimiz bizim başımızı aşağı eləmədi. Hansısa bir şagirdimizin cəmiyyətli pis əməli görəndə onun valideyni kimi biz də bir narahatsız sevirkən, ola bilsin, bəlkə də onun bu yola getməsində bizim də bir hansısa səhvimiz olur, vaxtında nə isə etsiyirik, yaxşı etsiyirik, belə şeylər olmazdı. Bu görüşlərdə biz çox sevdirik, fərəhlənirik. İndi bir-birimizlə də hamı danışar ki, harada bildiyinə məşğul olur, ailəmizdə, övladları. Mən arzu edirəm ki, özümüz yaşad olduqca, övladlarımızla tanısınlar ki, yəni hər bir üçün də mənim atamın, anamın, orta müddəsinin yoldaşları kimdir. Onlar da tanısın, bir-birimizdə salam versin, əlaqələr kəsilməsin, bir-birimizin xeyrinə, şəhər qarşıdır, xeyrində, şəhərində iştirak edirsiniz, xoş gününüzü, sevincli gününüzü həmşə bir-birimizdən bölüşdürür. İnsanların yanında bütün tədbirlərdə istədik adamlar olanda biz ona maddi, böyük mənəvi dəstək olur. Mən arzu edirəm ki, siz elə bir görüşdə həmşə bir-birimizin yanında olasınız, xoş günlərinizi, fikirlərinizi bölüşdürəsiniz, bir-birimizdən dayaq durasınız, həyatdır, cəmiyyətlə dayaq duranda yəni, mənəvi dayaqa, insanların qayğıya, mənəvi dayaqa böyük ehtiyacı var. Bilir ki, o iş mənim əlimdə də kömək eləyirəmsə gərək onu hamı bir-birinə eləsin. Və bu əlaqələr sizləri bir-birinə yaxınlaşdırır və bu yaxınlığı, arzu edirlər ki, yaxınlığı davam eləsin, əlaqələrimiz kəsilməsin. Övladlarınızın təxmini yaşlara baxıram ki, xeyir işi olan, elə bəşk edən də var, müəllifələr də var. Sabru, iştirak edir. Yəni, o da hamının həyatında olur. Bir-birimiz o tədbirlərdə iştirak edir. Çox faydalıdır. Elədirəm, o xeyir nəşər qardaşdır. Dayaqda. Mən deyim, eşkiz bacımızın yaxınız. Olur, həyatdır. Bilmirəm, səlyan deyil. Bəşk edir, tam çoxuzdur. Bizdən mən görürəm. Cadıma düşən də olur, cadıma düşən qınamalıdır. Ola bilsin ki, yol gedəndə bəlkə süz salam versin, mən də salam alınlar, ancaq bilmirəm salam verən bəzən kimdir, dəyişir. Yəni, onun şeyi bizi hələ diqqətsizlik gəlir, müəllim əyaşdır, onu elə gəlirləmir. Həqiqətən, sən deyir, bizim borcumuzdur. Çox görmüşəm, ancaq qadınla da bilməmişəm kimdir. Bəlkə salam verdim, tutamışam, belə ki, dindirməmişəm, azdan soruşmamışam, kimdir soruşmamışamsa, onu ümid qəbahətli sayılıyor, həqiqətən tanımamaqdan olur. Məsələn, mən müəllimləri məşdir, amma indi gördüm ki, bu nətər mən yanında qalmıyım. Yəni, qalmıyım da, şagirdim olmasını bilməmişəm. Üzürlü hesab olunsun, yəni olur bunlar. Hansı ki, əlaqələr deyək ki, Rüfətin qardaşı ilə orta məktəbdə mən bir sürü doğmuşam. Biz onların evlərinə gedəndə, balaca uşaqda özü onun Rüfət kimlidə böyle şərbət deyirlər. Adı edə olur. Sonra şərbət deyirlər. Rafi ilə də bunda bir paradoks vardır. Rafi
Rətbə deməsə, rəhmətli babam Abdüləsənə oxşayıb o. Bunun bir babası vardı, başda mənim qoğumdur. Amma biləb təyəşiydi. O ona oxşayıb. Bunun da bundan fərqlər var. Amma ünsiyyətlər olub, yəni qardaşlarla bir sinifdə oxuduğumuza görə bizə balıqayı nasibdə bir sinifdə oxuşub və bizim sinif indi də bütün məsələlərdə hər şey. Bütün məsələlərdə yığışmışıq. Mən də arzumasız o əlaqələri davam etdirək söz. Xoş sədalarınız gəlsin. Allah razı olsun. Allah razı olsun. Çox olsun. Bizi növbə-növbə hələ. Bəzən elə günlər olur ki, bizim bütün ömrümüzdə o anları heç vaxt yadımızdan çıxarmırıq. Bu da həmin günlərdəndir, sayılıb seçilən günlərdəndir. Əvvəla 87-ci ilə qayıdaq. 87-ci ildə siz bizim tələbələrimiz, şagirdlərimiz idiniz. İndi artıq siz bizim həmkarlarımıza çevrilmişsiniz. Bu bizə çox xoş gəlir. Biz bundan fəxr edirik. Demək, bilmirəm sizə uşaqlar, deyim, həmkarlarım desəm daha yaxşı olar. Demək, alalarımız, doğmalarımız. Hə, doğmalarımız, hə. Dur, qədəm mənim. Doğrudan da, doğmalarımız. Demək, insanlar, insanları bir-birinə o zaman biz xoşbəxt oluruq ki, insanlar da o zaman xoşbəxtdir. Biz yaxşı münasibətlərdə oluruq. Evet. Mən belə hesab edirəm, ümumiyyətlə, hamımız belə hesab edirik ki, insanlar həmişə bir ən yüksək mədəniyyət, ünsiyyət mədəniyyətidir. Demək, ünüs sözü ərəb sözüdür. Mənası insandır, bunu hamı bilir. Çalışa və hamı çalışmalıdır ki, bir-birimizdə ünsiyyət münasibətlərimizi daha da möhkəmləndirək. Mən bunu arzulayardım. Hələ insanın ən yüksək keyfiyyəti hələ budur ki, yəni belə bir söz ifadə var, Mevlana deyib, kimdə sevgi hissi varsa, Allahın varlığı ondadır. Allah olan münasibəti özü insanlara münasibətdə göstərir. Müəllimlərimizin də həmişə bizim də müəllimlərimiz olur, biz onlardan öyrənmişik. Hazır Mustafa'nın yaxşı bir sözü var. O da Aristoteldən Platon'dan götürülmə sözlərdir ki, olduğu üçün o sözü demirəm. Deyir ki, bizim boynumuzda ən çox haqqı olan müəllimlərdir. Məsələn, bizim də boynumuzda, bak, bizim səni ver müəllim, mənim müəllimim olur, mən onun haqqını itirmirəm. Allah ölənlərimizi də rəhmət eləsin, mən onları yaddan heç vaxt çarmıram. Əli Əleyhissalamın da məşhur bir kəlamı var. Deyir ki, hər ölüyə ölü deməyim. Elə insan var ki, həyatda yaşayır, amma yox kimidir. Amma elə insanlar var ki, nizami ölüb, fizioli ölüb, daha şəxsiyyətlərimiz ölmür. Və yaxud bizim elə insanlarımız var ki, onlar insan həm şəxsiyyət olmalıdır, insan həm də əməlləri ilə gözəl olmalıdır. Demək, ola bilər şəxsiyyət olsun, əməl olmasın. Yağışsız, buludsuz yağış, bunlar bir-birini tamamlamalıdır. İnsan əməlləri ilə gözəl olur. Mən istəyərdim ki, və arzu edərdim ki, hamımız öz əməllərimizlə yaşayaq. İnsan, ümumiyyətlə, ötəri, dünya, mən nə biləm, fani demək istəməzdim, müfəqqət edək. Amma insan o zaman yadda qalır ki, demək, o əməlləri ilə yaşayır. İstər o dünya, istər bu dünya. Bir də ki, bizim xalqda istiqamlılıq çoxdur. Mən istəyərdim istiqamlı da olasınız. Bir-birinizi yaddan çıxartmayasınız. Nə bilim, insanın ən yaxşı keyfiyyəti onun yaddaşının möhkəm olmasıdır. Yəni ki, insanlarla məhəbbətidir. Və bu günə görə, bu münasibətləri demək, yaratdığınıza görə sizə bir daha təşəkkür edirik. Və yaxud mən öz adımdan, o həmkarlarım adından sizə bir daha təşəkkür edirəm ki, bu ünsiyyəti, münasibəti yaratdınız. Təzədən biz, deyir ki, xatirələr dava dərman rolunu oynayır. Belə yazırlar cümlələrdə. Həqiqətən də. Elə bilinən ki, cavanlaşırsan, elə bilinən ki, sağlamlaşırsan. Bax, indi o qədər sevinc gətirdiniz ki, belə hamımızda, hərənin öz yeri var. Ha, məktəb illəri, sizdə xatirələr yığın-yığındır. Ömrümün xoş keçən əziz günləri, sizdə sevincim də, qəmim də vardır. Xoş gördük sizləri, əziz görüş iştirakçıları. Bu görüş məni 30 il bundan əvvəl
orta məktəbi, bu məktəbi bitirmiş şagirdlərimlə, doğmalarımla, balalarımla qovuşdurur. Bu görüş məni 30 il xəyalən əvvələ aparır və bir az mən kövrəlirəm. 30 il bundan qabaq bu sinifdə mən sizə dərs demişəm. Siz özünüz çox istedadlı uşaqlar olmuşsunuz, intizamlı uşaqlar olmuşsunuz. Mən sizin sinifdə dərs deyəndə zövq alırdım, dincəlirdim. Adətən həftədə iki dəfə Azərbaycan dili ədəbiyyat dərslərimiz qoşa olurdu. Başımız o qədər əsərlərin müzakirəsinə qarışırdı ki, o zaman zəngin səsim eşitmirdi. Nə mən eşidirdim, nə də uşaqlar yerdən tərpənirdi. Növbəti müəllim dərsə gələndə biz ayrıldıq ki, zəngin vaxtı artıq qurtarır. Söz mənə o qədər, deməli, uşaq anasından elə bir ac uşaq çörək istəyən kimi baxırdınız ki, mən həvəslənirdim, daha ilhama gəlirdim, sizə dəstəkləyəkdən zövq alırdım. Və əsərin müzakirə, indi kurikulumdan tələblərinə əsasən uşaqlara sinifdə tədqiqat sualı veririk. O vaxt isə problem situasiya idi. Və əsərin müzakirəsində bir sual verirdim. Uşaqlar, siz şairin yerinə olsaydınız, yazıçının yerinə olsaydınız, nə edərdiniz? 20 dəyə uşaq hərəsi bir fikir deyirdi və beləliklə dərs çox yaxşı alınırdı. Dərs keyfiyyətdə alınırdı və sözü, mən həmin əsərlərin obrazlarını görürdüm sözdə. Hər biriniz obraz kimi çıxış edirdiniz. Və yadımdan çıxmaz ki, Sabir gecəsində, Sabir gecəsində hər bir obrazı o qədər gözəl çıxış elədiniz ki, siz bir aktyor kimi çıxış edirdiniz, aktyor təsiri başlayırdınız. Və təbi alınırdı. Hər bir üzün çıxışı təbi alınırdı. Bir məclisdə 12 kişinin söhbəti, 12 şagird gəlirdi, hər biri bir cümlə deyirdi. Hər bir üzün çıxışı çox gözəl alqışlanırdı və o vaxtı rəhmətli Zöhran müəllim dedi ki, Respublikada belə bir gecə keçirilir. Və siz o vaxtda məni özümə tanıtdırdınız, mənə cəsarət verdiniz və mən bir-birinin ardınca bir neçə ədəbi-bədi gecə təşkil elədim o vaxtlardan bəri. Və mənim deməli, fəaliyyətim də qiymətsiz qalmadı, elə o vaxtı mənə baş müəllim adı verildi. Sonra mən uşaqlarımı çox sevdim, onlar da mənə çox sevirdi. Müəllimin, deməli, bir yaxşı şagirdlər çıxış edirdi, Bəxtiyar Bahavzadənin Axsazlar şeirindən nümunələr verirdi. O şeirdə göstərilir ki, müəllim ömrü bağban ömrünə bənziyir. Adətən belə deyim var ki, bağban əkdiyi ağacın barındadır, yiyir. Mən bir müəllim kimi, çox özümü xoşbəxt hiss edirəm ki, əkdiyim ağacların varını dadmışam. Bir neçə il bundan əvvəl, mən təxminən 2011-ci ildə gözümü müalicə üçün Tehrana getmişdim, İrana getmişdim. Onda Rüfət Tehranda idi. Onun vasitəsilə mən o İranın məşhur bir professorunun qəbuluna düşdüm. Rüfət də mənlə otağa daxil olanda, Həmin professor Pişəvəli idi adı, ayağa qalxdı, Rüfətə təzim elədi, ağay Rüfət səni xoş gördü. Mən onda qanadlarım olmadı uçmağa. Mən şagirdimi mənim yanımda bu cür hürmətən izzətə malik olması məni çox fərəhləndirdi. Mən zövq aldım, təxri elədim. Və yaxud yenə bir neçə il bundan qabaq, deyəsən 2006-cı il idi, Heydər Əliyev muzeyinin açılışında İlham Əliyev öz xanımı ilə bərabər gəlmişdi, biz də görüşə getmişdik, müəllimlər, rayonun işçiləri zadı. Çox sıxlıq idi, basılıq idi. Mehman da orada telefonik deyildi, qorucu dəstə kimi gəlmişdi, qabağda dayanmışdı. Rayonun say seçmə müəllimlərini seçirdilər, qabağa qoyurdular. Bu vaxt gördüm, Mehman müəllimləri aramadı. Əlimdən tam mənə qalacaq. Və mən onda Gördüm ki, şagird üçün müəllimdən qurdu, yəni bir şey yoxdur, müəllimdən qurdu. Və o istəmədi ki, mən ondan arxada dayanam. Heç olmasa, dedi, mənim bərabərimdə durdur. Sağ olsun, Allah köməksin. Demək istəyirəm ki, söz mənim yadımdan çıxmamın nəyə var. Söz orta məktəbi qutarandan sonra mən bu sinifə gəldim, başqa bir sinifə dərs deyəndə istər-istəməz mən kədərləndim. Bu uşaqların içində sözü axtardım. Mən kədərləndim ki, mənim uşaqlarım yoxdur burada. Hər bir ildə dərs dedikcə, mən sözləri o uşaqların sırasında axtarırdım. Hər bir ilsə o uşaqların sırasında axtarırdım. Demək istəyirəm ki, söz mənim həmişə qəlbimdə yaşayırsınız. Allah sizə can sağlığı versin. Daha mehriban olsun, sağ olun. Ailə saadətə arzu edirəm, xoş günlər arzu edirəm. Sağ olun.
Buyurun Adəm əlim, əlim. Mən nə böyüm əlim. Yox, oradan sizin gələsiniz burada. Sənqa əlim, siz buyurun. Hə, böyüm əlim varsa, axırda mən danışarım. Çox sağ olun. Minnətdarım məni dəvət edədi gücə görə. Mən həmişə sizi görməyə şadam. Düzü, mən uzun illərdir sizi görmürəm. Amma indi çox xoşbaxtam ki, sizinlə görüşdüm. Biz də xoşbaxtıq. Həqiqətən, mənim idi deməyə sözüm də yoxdur. Allah sözü var eləsin, Allah sözün övladlarınızı elə sözü kəməsin. Sağ olun. Sağ olun. Mezahım benim. Geç sen sen benim. Gedirsiniz. Aparsın gel. Başını ona aparsın. Pilleşenden ötür. Pilleşenden ötür. Nəzar müəllim eşidək, Nəzar müəllim. Bizə hər zaman sağlamlığa dəvət edir. Gəlməli, oradan danır. Bu deyirəm, bələ hamısın mən şəxşəm. Körlünün. Yəni, adamlar ağına gəlməyən dərəcədə bu, təəccüblüdür. Məsələn, bu yaxında 40-lı keçir, 35-lı keçir, 40-lı keçirmişim. Məsələn, orada elə uşaqlar var ki, yəni tələbələrin, nəvələrin gətmişdir, nəticələrin gətmişdir. Özü böyük şeydir. O uşağına deyir ki, bu mənim müəllim olub, nə məsələn? Mən deyəcəyim odur ki, hərə bir sahədə dərsi bizə tərbiyə verir. Mən ki, təzələ izman olubdur. İndi Nahidə müəllim yadır ki, hazırlamışam, uşaqlara hazırlamışam. Yox, indi mən ona deyirəm ki, idman dərsi, yəni bir uşaqlardan girməyən olur deyə azıq edir. O olmuyor. Mən bu dərsimdə hamı, bir valideyn də gəlmək istəmə ki, mən qızım geyinmək. İdman dərsindən qaçmaq olmuyor. Olmuyor, qaçamda. O qədər mehribanca sən dərsə gəlib veriblər ki, hamı baxanda yanaq var, əyən eləyib. Mən deyilə ki, nədir? Deyirəm ki, idman müəllimi olmuşam. İdman müəllimi indi fəxr eləmişim. Yəqin ki, şagirdlərim yaxşı olur. Mən də azdan çoxdan yanıb öyrənmişəm, demişəm, mehriban olmuşam. Elə bir idman dərsində çox şeyini deyə bilir, gedib deyə bilir, yanıq olur. Mən bunların ölçəsinə gəlmişəm, sən özümü xoşbəxtisən. Sağ olun, var. İkincisi də ki, sən insan ömründə insana yaxşı cəhətləri göstərən xüsusiyyətlər var. Bunların da biri sözsüz. Küçədə gedəndə, görüşəndə eləndə, məsələn, mən gəlirəm, uşaqlar öz şəklini dəyişir, formasını dəyişir, biraz böyük, kiçilənlər olur, böyük. Məsələn, Rafet Balacə isə birləri indi böyük bir cahalı yiğitdir. Yəni, bir adam kimi edir, əlini göstərir. Balacə uşaq, sən dedin. Yox, mənimlərdə kimi edir? Elə hamımız balazı olmuş o da. Yox, balazı, laf balazı olmuşuz ya. İndi, bunların hızlı babayla görəndə daha yaxşı olur. O, iradə mənimə, Tağıyev iradə, üçün sevdə o şahmata yarışı apardım. Balaca qızı, şahmat yarışını yürür. Gəldi, axıdan gizlədə yarışdıq, vurdum qoltuğuma götürdüm, apardım. İndi yarışı oynadı, putarım, gəlmiş ki, bu üçüncü yerə sıxıqı, sıxıqıya gedəcək. Atası bunu qoymadı, Həmid müəllimi qoymadı. Dedim, azım sən dedi, bir də oradan bu xaldım gördü, bu laf balaca qız idi, cılız idi, bu uşaqların hamısından balaca idi. Kimi? Yox. İradə. Səlim müəllimiz. Gələn indi bu hər uzasa, burada dərs müdürü oldu, müəllim oldu. Hamısında deyir ki, sən mənə o qədər yaxşı olur, şuna varmışam bir də. Bir də yarış aparmışam, bir də bunu qalmışam. Yoxsa sən mənim əlimdən tutdun, uzağa götürdün, nə qədər. Yəni bunlar xatirələrdir, bunlar insan zəkasından yaddan çıxan şeylərdir. Özü də ki, o keçmişi xatırlayanda az onu gözəl gəlir.
Qızım ki, şahitlər boşaldı, bıraxılıb gedin. Süzə sonra görünəsə təbə gəldi. İndi onların özünə, onlarla süzə dəbə qədər. Elə bilsən ki, yəni o deyirlər, Sovet qanunu, Sovet qanununda güclü cəhətlər soxulur. İndi biz də onunla yaşamışıq, biz də fəxrəndik ki, Sovet vətəndaşıyam, İslam vətəndaşıyam. Yəni məsələ demirəm, ha, qanun güclü olur. Özə bu ərazi ki var, amma cındıra məhəllə deyirlər. Bu məhəllədə yaşamaq, dərs demək çox çətin məsələ. Burdan pay çıxarmaq çətin məsələ. Yox, burdan həqiqətən də, mən o görməmişəm ki, Allah rəhmət edir, Zöhrə müəllimə, Zöhrə müəllimə çox inzibati gözləyir, müəllimi müdafiə eləyir, şahidi müdafiə eləyir, yəni ki, belə bir şeylər. İndi bunların müqabilində görürüm ki, orada onun dərs demək, yəni o valideynlərin hürmətini qazanmaq bir şey. Sizin kim qazanmışım? İndi valideynlərin hürmətini qazanmaq. Görürəm, bazara gedir, indi İran bazara deyir, müəllim məsələsən, tanınam da, buna kesin bağlı. Hə, mən balalarımın müəllim olur, onu adama bizə nə qədər edəcək. Yəni, olmasa, deyəmiz, nə söyləyəm, hər şeyi vurulmuş, yaşayır, mən ki, onu burada alır. Buna bağlı, bu şeylə qısa çıxa deyəm, yaşayır, bu müəllim. Odur, insanın özünə, mən pensiya çıxandan, təqavüdə çıxandan sonra mən gec çıxartdılar. 65 məsələsi ortaya gəlib çıxandı, mənlə 79 saat. Gec çıxardı, bana gecikmə. Gec çıxardı, bana gecikmə. Gec çıxardı, bana gecikmə. Yo, 79 yaşına çıxdım. Ərdüqtar müəllim deyir ki, 79 yaşım var. Ərdüqtar müəllim deyir ki, imkan olsa səhə gəl gətirirəmişdir. Ərdüqtar müəllimin sözünə mən də şərikəm. Necə deyir, Stalin mənim ürəyimdədir, siz də mənim ürəyimdəsiniz. O mənada ki, bilmirəm, sizin bəzilərinizin ola bilər, xatirinizdə qalır, yoxsa qalmayır. Sizə əvvəlin ziyafət mənim, Allah rəhmət edərsən, dərs edir. Sonra 10-cu sinif deyildi, 10-cu vaxt 10-cu sinifdə buraxılır. Zöhra müəllim də məktəbimə çağırırdı ki, Nahidə müəllim, mən də təzə qitarı gəlmişim, mən özüm də bu məktəbin məzunuyam. Mən də işləyirdim burada, təzə-təzə işləyirdim elə. Dedi ki, ziyafət müəllim Zavuç heç şey artıq dəşləyə bilməz, bu sinifi sizə aparasınız da. Mən bir il bunlara dəşləmişəm, onun sinifdə bilmirəm indi. Məncə onda çoranlıq vaxtım idi, indi nə dərəcədə xatirində qalır. Əsla dəyişməmsiniz. Bəli, çox siniflər olub, 37-də, 37 demək nə deməkdir? Çox siniflər gedir, çox siniflər görmüşük, çox uşaqları görmüşük. Amma sizin xatırınız tamam başladı. Mən həmişə hansı uşaq haradadır, bəlkə cavan olmuşam ona görə olub, bilmirəm. Ya ilk illərdir. Sən mənə baxanda mənə deyərdim ki, sən mən tələbəm görürsən, dizi. Biz yadıma gəlməli. Yox, bəzilərimizi indi gördüm, amma bəzilərimiz elə xatirimdədir ki, kim harada oturur, kim necə oturur, kim necə cavab verirdi, kim necədir. Yəni, axşam biz Kəhəm əlindən də bir yerdə olmuşuq, mən elə danışdıq ki, nələri. Yəni ki, mən sizi unutmuram, həmişə də xatırlayıram, həmişə samimizlə. Hansı uşaq haradadır, gözə, filan uşaq haradadır. Yəni ki, həm Xoşqədən müəllimdən, həm Kəhəm müəllimdən, mən həmişə onu soruşuram və elə bil ki, siz mənim ürəyimdəsiz, həmişə ürəyimdəsiz. Hər gözə qarşı alınlarım, çox günlər arzulayıram. Babalarınızın xoş günlərini arzulayıram. Mən özüm də Kəhər müəllimdir, Məzar müəllimdir. Mən onların şagirdləri olmuşam, bu məktəbin yetirməsiyəm. Mən özüm də bu məktəb obyektivinə böyük belə dərin təşəkkürümü bildirirəm. Yəni ki, onların hər günə can sağlar. Çox günlərdə görürəm, həmişə xoş şeylərdə görürəm. Sağ olun, çox sağ olun. Müəllimlərimizdən burada Mahir müəllim var, sevə-sevə işləyirik. Sosial şəbəkədə izləyirik, amma burada canlı görmək xoş oldu. Əlbəttə. Bu günləri sizi görmək mənə çox şadam. Bizdə eyni hisslər var. Rüfət dedi, biz sosial şəbəkədə, Facebookda dostluq. Yəni, Rüfəti izləyirəm, o məni izləyir. Ad günlərində bir-birimizi təbrik edirik, xoş günlərində. Və sizin orada stol üstündə bir kollektiv şəkil var idi. Səhvələ ötürü Rüfət onu qoymuşdu o səhvəsində bir dəfə. O səhvədən mən götürüb onu özüm üçün saxlamışam. Məsələ burasındadır ki, mən ilk dəfə məktəbə müəllim kimi fəaliyyətə başlayanda ilk dərs dediyim sinflərdən biri sizin sinif idi. Onda 3 dənə
eyni sinifler vardı. Üç tane, beşinci değil, ben bilmem altıncı sınıf dedi. Üçü de A, B, bir de Feruz müəllimin sınıfıydı. Evet. Babla müəllimin oğlu okuyan sınıfıydı. G, G de vardı. Bizim V, o G idi. Üç tane eyni sınıfı, Allah da Allah rahmet eylesin, dövrə müəllim mənə verdi. Dedi ki, mən məktəbdə Komsomol Təşkilatının katibiydim. Mənə dedi ki, Mahir, haranı bu bitirmişsən sən? Dedim ki, universitetin tarif haqqasını bitirmişsən. Dedi, bəs niyə müəllim işləmişsin? Baxdım ki, müəllim deyirəm, Komsomolam. Sən sabahdan müəllim işləyəcəksən. Dedim, necə? Dedi, gedək. Getdi birbaşa Maarifdə mənim əmrim aldı. Üstündən apardı bir qonaq dələdi məni. Görün necə? Anaqlar var idi. Və mən gəldim, ondan sonra sizin sinifə dərs dedim. Və mən deyim ki, mənim xatirimdə siz elə o dövrdə, 6-cı, 7-ci sinifdə necə görmüşəsiniz, o cür mənə qalmışsınız. Demədik ki, indi yox, gözünün qabağına gətirəndə o dövrdəki uşaqları mən xatirimdə gətirəcəm. Yəni, doğrudan da Cavad müəllim, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Çox gözəl sinif rəhbəri idi. Sizin sinifdə olan gücdən dövrdən cümeyolar ki, heç bir məktəbdə yox idi. Ona görə də o sinifə dərs demək hər bir müəllim üçün böyük şərəf idi. Və bu günləri siz 30 ildən sonra bu məktəbdə, qoyub 700 məktəbdə yenidən gəlib yad eləmişsiniz, bu məktəbi yenidən xatırlamışsınızsa, mən arxain olaraq deyirəm ki, doğrudan da bu müəllimlərin, dünyasını tərk edilmiş müəllimlərin zəhməti heç də hədər yerə getməyir. Onlar sizi yəqin ki, biz hamımız elə tərbiyə vermişik ki, siz yəni qoyub 700 yerləri bir daha qayıdırsınız. Yəni burada sizin üçün nəsə unudulmaz, nəsə var ki, siz onun örtü qayıtmışsınız bura. Olmasa qayıtmaz bu. Ona görə mən sizə bir daha minnətdarımı bildirirəm. Həmişə səsiz ucalıqdan gəlsin. Müəllim istəyir ki, onun şagirdləri həmişə yaxşıların yaxşısı olsun. Allah göstərməsin, pis şagird olanda biz tanırıq. Biz özümüzü gizlədirik ki, demək istəmir ki, bizim şagird olur. Amma yaxşı şagird olanda fəxr edirik ona. Tez özümüzü qabağa verir ki, o bizim şagirdimiz olur. Yox, dəhsəm, ne deyirsən, mənim şagirdim? Bizim şagirdim olur, bəli. Ona görə də sizin aranızda mənə gəlir ki, hamısı yaxşı olar. Həmişə sizinlə fəxr eləmişik, bu gün də sizinlə fəxr eləyirik. Biz də sizinlə fəxr eləyirik. Nə yaxşı ki, varsınız. Sağ olun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Həmişə dilə gəlin ki. Sağ olun. Gəlin. Burada bu günlərə o qədər özümü xoşbəxt hissedirəm. Müəllimlərin yanında, qarşısında da adam o qədər həyəcanlanır, məsuliyyət hissedir özündə. Allah ulu öndərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. O müəllim haqqında dediyi söz ki, mən müəllim adından yüksək ad tanıram. Həqiqətən o ayaq yadıma düşdü, o qədər gözəl, o kəlamlara o qədər gözəl deyib ki, bəlkə də bizim o vaxtı bəxtimiz gətirib ki, sizi kimi insanların tərbiyəsi altına düşmüşük. Allah sizin canınızı sağ eləsin, hər birinizə. Kaş biz də zərrə qədər hansısa əməllərimizlə sizə yardımcı ola bilərik. Hər birinizə can sağlığı arzu edirəm. Çox sağ olun. Fəxr edirəm hər birinizə. Sağ olun. Sağ olun. Buyurun. Əvvəla burada hamını salamlayıram. İştirak edənlərə də, eləməyənlərə də. Nə gözəl bizə ki, bu yaşımızda biz elə sağlam bədənlə belə müəllimələrin qarşısındayıq. Allah sizi var eləsin. Allahın böyük olan neməti ki, var can sağlığı, onu sizə uzun ömürlər, saf canla versin. Nə çox mənə mutlu, şad oluram ki, mən belə uşaqlarla bir yerdə oxumuşam. Şıltaqlığımı, dəcəlliyimi, səsinin bəxtənliyim, hamısını bunlarla paylaşmışam. Allah sizi var eləsin. Şad günləyimiz olsun. Bura qədər nə səhvimiz olubsa uşaqlıqda. Bundan sonraların hamısı qatları qoyalım bir kənara. Yaxşı, gözəl günləriniz olsun. Mən çox sevinirəm ki, mən sizin qarşınızda belə alnı açıq üzü at, belə gözəl qururla danışıram bu şeyləri. Nə mutlu mənə ki, mən sizinlə bir yerdə oxumuşam, təhsil almışam. Allah sizin hamınızı var eləsin. Hamınızı var eləsin. Kamayı da torbaya daşatmışam. Sağ olun. Sağ olun. Seviz danış. Hadi yerinizden danışın, Spartan arkasından da. Özüm müəllim gəlmə, öz minnətdarım bu bildirmə. Çox gözəl müəllimlərimiz olub, seçilmiş, sayılmış, hörmətli. Nə bilim, elə bil, bütün gözəl xüsusiyyətlər hamısı cəmlənmişdir müəllimlərimizin timsalında.
Buna görə mən onların qarşısında baş əyirəm, onlara can sağlığı, uzun ömür arzulayıram. Mən də çox şadam ki, bugünkü gündə xoş gəlin müəllimə. Xoşdan müəllimə, buradayam. Çox sevindim. Rəsmiyə zəng vurub deyəndə ki, bəs belə bir tədbir olacaq. İnanırsınız ki, o gündən bugünə o qədər həyəcanlıyam ki. Bəlkə də bugünləri bir üçdən sonra gecə yatmamışam mehman ki, mən nə vaxt gedib bunları görəcəm. Amma uşaqlardan çox narazıyam var ki, qoy deyim də, axtarmayıblar bunlar bizi, bir-birimizi axtarmamışam. Sən axtardın mı? Axtarmışam. Sağ ol. Axtardım, yoxdur sən heyranlasan. Düzdür, axtarmayın. Mehman da axtarmışam, xalislə görüşmüşəm. Sizin verdiyiniz tərbiyə hələ də müəllimələr davam edir. Gözəl ailəmiz var, iş sahibi. Həyatdə yerimizi mən öz payıma deyirəm, yerimi tutmuşam. Ailəm var, yəni sahibkarlıqla məşğulam. Gözəl bir həyatım var. Buradakı məktəb yoldaşlarımla mənlə yəyər bir işləri olarsa, nə bilim də, əsir gəmərəm, həqiqətən də. İndi növrəmizi alın verəcək bir-birimizə. Yəni, sizin verdiyiniz o tərbiyə var, ailədən çox sizin tərbiyyəsi görmüşük deyə. Şəxsən mənim həyatımda, xoş gələn müəllimə, Pəxan müəllimə, davam edib, məzəm. Müəllim. Davam edib, yəni, bugünkü günə kimi. O elə bir ki, köməcə qoyulubsa, indi də oğluma, oğlumda yaxşı yerdə işləyib, deyirəm, bax, müəllimə budur hörmət eləmək lazımdır, valideynə budur hörmət eləmək lazımdır. Siz bizə dərs verməklə bərabər, həm də gələcəyimizə tərbiyə qoymuşsunuz, təməl qoymuşsunuz ki, bizim gələcəkdə ailəmizi necə quraq, onu necə qoruyaq, yəni, o, bayaq müəllim deyir, müəllimin vurduğu yerdən gül bitir, təbii ki, bitir. Elə bir o hisslər, o tərbiyə qalıb beynimizdə, baxmayaraq ki, artıq 50 yaşımız olacaq yaxınlarda. Sizin qoyduğunuz tərbiyələr, valla şəxsən mənim həyatımda davam edir. Çox sağ ol, Sadə. Sağ olun. Xoşbəxt eşidirik səni. Çox sağ ol. Bugün sizə mən də minnətdaram, əziz müəllimlərim. Sizə can sağlayıram. Kim bu təşkilatı təşkil edirsə, mən də çox sevindim. Mən də Bakıda işləyirəm, kirayla yaşayıram. Ancaq eşidəndə ki, belə bir təşkilat qurumusu uşaqlar yığışacaq. Düzdür, burada uşaqlarımız azlıq təşkil edir. Yenə onlara can sağlığı, müəllimlərimin qarşısında başa, əgər biz sizi incitmişiksə, sizdə yenə üzv istəyirik. Bizim çox dəyərli müəllimlərim, mən həm ki, Pəxan müəllimi, Məzahim müəllimi bu məhəllədə yaşayıram. Mehmanın adı gələndə qürur hissi duyuram ki, belə bir şəkir, mehman mənim, adı deyilə ki, mehman adı, axındı o mehman gələndə bu xoşbəxt. O sizin şahiyyünüzü olub, məsələn, Əliyev Elxan, Murad olub, fədə işitdim ki, İranda, Tehranda bizi təhsil edir. Çox sevindim uşaq, hələ yapma üçün dağlayıram, bu məktəb üçlərindən çox ağlayan mən oldum. Çünki ayrılmaq belə sizlərdim. Xoş gələn məlum üzrəndə, hər dəfə görəndə, məhəllimizdən keçəndə, oxu da verdim məlumə görəndə işitdim ki, vəzifəsini böyüdürlər, veriblər məktəbdən çox mənə qürur hissi qoydurdu. Biz, məsələn, nəvəm var mənim, evlatlarım, keyif lazım var, veri-veri eləmişəm, gəlinim var, yesinəm var. Sizə də Allah qismət etməyələr. Ancaq Pəxan müəllimin tərbiyəsi, məktəbdən zəngə ki, 10 dəyə qalmış, öyüd nəsiyyəti qızlara, xoş gələn müəllimin tərbiyəsi, bizim valideynlərimiz həmişə işdə olurdular. Yəni, üzmək olar ki, onlardan elə tərbiyə almamışdıq, amma ki, o müəllimlərin dərsindən sabah bizə vaxt ayırıb, bizə tərbiyə verməkləri, nəsiyyət verməkləri, indiyəcəm, valla, yadma üçün də ağlayıram. Sağ olsun, onlara əllərində özürəm. Sağ ol, xoş gələn, sən də özürəm. Mənə də hamış tanışırsınız, səlləm bir qazandım, mən də çomça fırlamadım. Qız öləndirən, oğul öləndirən, hamısı məyandadır, yəni tərbiyə mənasında da. O qədər Allah məlumə, son canı sağ eləsin. Qardaşlarımın da hamısı canı sağ eləsin. Allah mehman qardaşımın da canı sağ eləsin ki, elə onun adı məhətsin bəhs elə. Harada bizim qardaşım, gəlmişəm dalında. Sağ ol, sağ ol. Onun adı elə məhətsin bəhs elə. Həmək onunla məfəxr eləm, Rufərdə ilə, Rafi ilə qardaşlarım, onlar mənim qardaşlarımdır. Doğmadan da yaxındırlar mənə olar. Allah hamısı can sağlıq versin, hürmət. Sağ ol, sağ ol. Yasəmən eşidirik səni. Şahlar, mən də sevindim bu tədbirə görə. Həqiqə, mehman mənə deyəndə çox sevindim. Mehman dedi birinci bu söhbəti mənə ki, müəllimlər yığılacaq, şagirdlər bir yerdə olacaq. Mən də valla təşəkkür edirəm. Mən də fəxr edirəm müəllimlər sizinlə.
Yəni ki, siz mənim müəllimim olmuşsunuz. Mən də ailəliyəm. Bir oğlum var, bir qızım var. Xoş gedən müəlliməyəm, oğlumun müəllimidir. Sevinc müəllim də qızım oxuyur. Mən bütün müəllimlərə, bu gözəl həyata, nə deyim, çox sağ ol deyirəm ki, mən belə gözəl müəllimlərin tələbəsi olmuşam və belə şagirdlərlə bir cınarda oxumuşam. Pis də oxusam, yaxşı da oxusam, amma oxumuşam da müəllim. Onun elini istəyirəm, çox sağ ol. Təşəkkür edirəm sizə. Rafiqə eşidək. İbrahim Oğram. Mən də çox fərəhləndim. Allah müəllimlərimizin canı sağ eləsin. Hamısını görürəm. Salam da verir, salamızı da alırlar. Şəxsən mən burada o tədbirdə görüşədilən o kiçik yolda Mirzə Ələkbər Sabirin. O şəxsən məni çox fərəhləndirdi, həm də duyğulandırdı. O şəxsən mənim yadımdan çıxmışdı, ancaq müəlliməmiz sağ olsun ki, onu bizim üçün təşkilləmişdi. Mən də öz uşaqlarımı o deyib, özüm özümdən fərəhlənəcəm. Sağ ol. Hamımızı Allah ömrünü uzun eləsin. Amin. Yenidən 5 ildən sonra biz çalışaq, bir də yığışaq, uşaqların sayını artıraq. Şəxsən uşaqlarımız hamısı yaxşı qalıblar, şəxsən mən fərəhləndim. Sağ ol. Sağ ol. Sağ ol. Mən hamısı bir deyəm də Rəsmiyə sağ olsun. Cənab Hadi. Ancaq rəsmiyə hamıdan qabaq qoyub bir sözü deyim ki, bu tədbirdə ən çox iştirak edən, yəni bizi bir yerə yığmağa rəsmiyə olub. Sağ olsun. Sağ olsun. Biz həmişə onlara təşəkkür edirik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bütün müəllimlərimizə təşəkkür edirik ki, bizi qırmızı gəldi. Ağlama canım, ne olmuşsun ya? Ağlama canım, sözüm çox deyil. Mən mehmana da təşəkkür edirəm ki, eşitdim Rüfətlə mehman bu təşəbbüsü iləşdirib. Ona görə sevə-sevə mən istədim. Çünki mən 20 illikimizi istəyirdim keçirdək. Mən çox uşaqları tapmadım ona görə də. Amma ki, çox uşaqları görmürük bir-birimizi uzaqda. İndi eləcə vaxtdır ki, insan bir-birinə çox da yaxın da ola bilmir. Amma müəllimlərə təşəkkür edirəm. Mən onları çox istəyirəm. Yolda görəndə dindirəm, amma mən tanımırlar. Xudaverdi müəllim. Xudaverdi müəllim. Mən də salam vermişəm, tanıdım mən. Çünki mən köhnə təhsil şöbəsində əllər cəmiyyəti yaratmışam. Mən doğulu müəllimdir. Allah şəfasın versin. Allah şəfasın versin. Sənsin bu üçün. Allah şəfasın versin. Darıxma. Darıxma bacı. Yaxşı olar. Alqışlayan Məktəbilləri ömrümün ən şirin duyğulu qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri ən təmiz arzulu günləri Məktəbilləri ömrümün ən şirin وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون وسواء عليهم أأنذرتهم Yaxar gedər
bu dünya bir penceredir. Her gelene bakar gider. Her gelene bakar. Başını çaydasın. Allah'ın rahmeti. Yaşı da şımarışın. Ayda dil bakın. Fatiha'nın mersi.